Lənkəranda minik avtomobili aşaraq sərnişinin həyatına son qoyub, digər iki sərnişinin isə vəziyyəti ağır olaraq qalır. Astaradan Bakıya qaydan avtomobil Lənkəranda qəzaya uğrayıb. Belə ki, Ələt Astara magistral yolunda Vüsal Əzizovun idarə etdiyi Mercedes markalı avtomobil Lənkəranın Girdəni kənd ərazisindən keçən zaman hərəkət zolağından kənara çıxıb. Maşın aşaraq Bakıda yaşayan Astara rayonunun Ərçivan qəsəbə sakinlərini xəstəxanalıq edib. Sürücü yüngül dərəcəli bədən xəsarətləri alıb. Sərnişinlərdən 69 yaşlı Cəmilə Məmmədova və 29 yaşlı Nigar Əzizovu travmatik şok vəziyyətində Lənkəran rayon mərkəzi xəstəxanasına yerləşdiriblər. 71 yaşlı Azadə Məmmədovanın isə həyatını xilas etmək mümkün olmayıb. Onun meyiti məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinin Lənkəran şöbəsinə təhvil verdib. Faktla bağlı araşdırma aparılır.